Mayın 20-sində Rusiyanın Gümrüdəki baş konsulu Ruslan Kandaurov, Belarusun Ermənistandakı səfiri Aleksandr Vladimirovich Kanyuk və digər qonaqların iştirakı ilə Gümrüdə yerləşən sərhəd qoşunlarının yaradılmasının 100 illiyi qeyd olunub. RTV Xaraz istinadən xəbər verir ki, bu barədə erməni mediası məlumat yayıb. Bildirilib ki, tədbir böyük təmtəraqla keçirilib, hətta sərhəd naryadı parad keçirilib. Ancaq qonaqlar arasında Ermənistan Müdafiə Nazirliyindən bir nəfər də olsun iştirak eləməyib. Həmçinin Şirak qubernatorluğundan da mərasimə heç kim qatılmayıb.